Prezident İlham Əliyevin göstərişi ilə məcburi köçkünlərə tikilən mənzillər şəhid ailələrinə veriləcək. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov ötən il sosial sahədə görülən işlərə və 2021-ci ilin sosial hədəflərinə dair keçirilən mətbuat konfransında bildirdi. Bakı, Sumqayıt, Bakı ətrafı rayonlarda məcburi köçkünlər üçün tikilmiş 4700 mənzil veriləcək Əmək və Əhalinin Sosial Müdafiə Nazirinin balansına və bu da imkan verəcək ki, biz burada olan şəhid ailələrinə, müharibəli olan şəxslərə kimlər ki növbədədir, onların mənzil təminatını daha erkən bir vaxtda bitirək, onların təminatını həyata keçirək və hazırda Nazirlik və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsi tərəfindən bu işlər hüquqi sənədlər rəsmiləşdirilməsi tərəfi, bu mənzillərin balansa götürülməsi, inventarizasiyası işləri gedir və düşünür ki, növbəti həftələr ərzində çox bir aktiv şəkildə biz bu mənzillərin verilməsinin şahidi olacağıq.